Eşat Mehmetov'un size müdafiyesiyle bağlı müraciəti var mı? Bəli, bu gün demək 9 iyul 2014-cü il tarixdə Eşat Mehmetov mənimlə görüşüb və müraciət göndərib ki, onun hüquqlarını qorunması üçün xahiş edib bir hüquq müdafiəçisi kimi. Və mən də baxmayaraq ki, səhətimdə müəyyən problemlər var, amma bir hüquq müdafiəçisi olduğum üçün sözsüz ki, mən imtina edə bilməzdim. Nəzərə aldım ki, Eşad yəni belə deyək ki, o təmiz bir insandır. Mən onu Facebookdan tanıyıram. Oruc tutan, yəni Allaha inanan bir şəxsdir. Bütün bunları nəzərə alaraq və məsələnin çox ciddi olmasını nəzərə alaraq mən boynuma götürdüm ki, onun hüquqlarını müdafiə edim. Eşad Məmmədov artıq 3 ildir mübarizə edir və onun nazir qardaşı, hakimiyyət orqanlarında təmsil olunan məmurlar var, qohumlarıdır və hakimiyyət orqanlarında yüksək rütbəli məmurlardan isti münasibəti var və bu məsələ prizmadan baxanda mübarizəsi nəticəsiz görünür. Siz necə onu müdafiə edib bir nəticə əldə etmək mümkündürmü? Bilirsiniz, sözsüz ki, söhbət Hacı İbrahimdən gedirsə və onun sülaləsindən gedirsə, bu günlərim onun həm qohumları, həm kətçiləri, həm qardaşı, həm hakimiyyəti idarə edən şəxslərlə isti münasibəti nəticəsində, bəli, mən sizinlə razıyam, sual düzgün verilib. Eşad demək öz hüquqlarını bərpa edə bilmir. Bu Azərbaycanda bir bəladır. Yəni Azərbaycanda çox vaxt qanunu yox, belə deyək ki, telefon ruslarına telefonlu prava deyir. Yəni telefon hüququ, şəxsi münasibətlər zəminində məsələlər həll olunmur. Ancaq mən sizə qeyd etmək istəyirəm ki, mənim hüquq müdafiəçisi olduğum bir vaxtda Hacı Nehrəmli adlı bir iş adamdır. Mənim mübahisəm ölkənin demək sözün əsl mənasında ölkənin Daxilişlər Nazirliyi səviyyəsində də mübahisə predmetim olub. Baş prokurorluq səviyyəsində də demək Vergi Nazirliyi səviyyəsində də Nəqliyyat Nazirliyi səviyyəsində də yəni nazirlərlə mənim toqquşmalarım olub və mən hesab edirəm ki bütün hallarda yəni bugünə qədər mən qoruduğum insanların hüquqlarını bərpa edə bilmişəm. Sözsüz burada çox çətin bir məsələdir. Məsələ ondadır ki, Hacı İbrahim nəinki Azərbaycanda, o demək Azərbaycandan kənarda da tanınmış bir şəxsdir və həddindən artıq belə deyək, həddindən artıq varlanmış, həddindən artıq belə deyək, çox demək əlaqələri olan bir şəxsdir. Dünənlərin Türkiyə ona bir səhv etmirəmsə hansısa bir mükafat verdi. Mən bilmirəm. Türkiyənin məqsədi burada nədir? Türkiyə dövlət səviyyəsində ona mükafat verir və o da orada iftar süfrəsi açır. Mən prosta dünən mən baxanda Facebook səhifəsində bu məlumatlara bir hər anda Eşad mənə müraciət etməmişdi. Mənə gülmək gəldi ki, necə yəni sən burada bir inancıl insanın hüququnu tapdala, orada yalandan 500 nəfərin demək iftar verir. Güya ki bu Allah qarşısında belə deyək də müsbət bir hal kimi belə deyək də xal qazan. Bəli, çətin olacaq. Sözsüz ki, burada söhbət Eşaddan və Hacı İbrahimdən getmir. Mən sizə tam səmimi demək istəyirəm ki, Hacı İbrahim burada mən bütün Eşad mənə bütün sənədləri təqdim edib. Təqdim etməsə də mənə bəllidir onun bütün bu prosesi. Yəni onun haqlı olduğunu mən 100% arxayınam. Haqsız olan bir insan heç vaxt ağzını tikib balalarını, ailəsini belə şeylərə qoşmaz. Heç vaxt bu qədər hay çıxartmaz. Heç vaxt bu qədər haqqı uğrunda mübarizə aparmaz. Əgər Eşad dələduzdursa, yəni qanunsuz olaraq
mənsizdə tam səmin eləyib. Bu, hüququ qiymətdir. Əgər Eşad haqsız olsaydı, Hacı Nehrəmli qanunsuz onu çoxdan həbsə atdırmışdır. Yəni, söhbət nədən gedir? Eşad bütün Facebook səhifələrində, mətbuatda Hacı Nehrəmli haqqında, onun törətdiyi cinayət haqqında məlumatlar verir. Bütün dünyaya məlumatlar, Azərbaycana məlumatlar verir. Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 296.2 maddəsinə əsasən bilə-bilə yalan xəbərsizlik etmək, bilə-bilə yalan məlumat verdiyinə görə cinayət məsuliyyətinə demək, cinayət məsuliyyəti daşıyır insan. Yaxşı, sual verirəm. Hacı Nehrəmlinin prokurorluq orqanlarında, Ali Məhkəmə səviyyəsində, Ali Məhkəmə sədri səviyyəsində, belə deyək, prokurorluqda yüksək vəzifədə qovumlarının işləməsi, o cümlədən Milli Təhlükəsizlik Nazirliyində qovumlarının işləməsi, yəni güclərlə tanışı və qohumu var. Bunlar bilmirdi ki, yəni Eşad haqsızdırsa onu cinayət məsuliyyətinə cəlb etmək olar. Niyə Hacı İbrahim müraciət etmədi hüquq mühafizə orqanlarına? Yəni mən demək istəyirəm ki, o öz günahını bilir. Bilir ki, o günah işlədi Eşad qarşısında. Ona görə də bu hüququ tərəfdən çalışmır. İkincisi, ikinci baxımdan. Mən hesab edirəm ki, ümumiyyətlə burada demək mübahisə məhkəmə predmeti deyildi. Bu mübahisə faktiki olaraq hesab edirəm ki, Hacı İbrahim cinayət törətmişdir. Yəni, əgər 350 min pulu vermirsə, bu Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin özə 350 5000-dir səhv etmirəmsə, demək, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 178.3.2, yəni küllü miqdarda dərədüzluq etməklə cinayət ki başlanmalı idi. Lakin çox əfsuslar olsun ki, prokurorluq orqanlarında vaxtı-vaxtında bundan keçib bunu məhkəmə predmetinə çeviriblər və məhkəmə predmetində də demək, Hacı İbrahimli ora bir yalancı bir protokol qoyub ki, öhdəlik qoyub ki, güya Elşad demək, öhdəlik götürüb boynuna ki, o Xəzər dənizində tikilən obyektlərdə güya hansısa bir iş görəcəkdir və bunun müqabilindədir. Yəni, demək istəyirəm ki, sözsüz ki, çətindir, çox, çətinliyi də burada elə bir çətinlik yoxdur. Çətinlik burada budur ki, Hacı İbrahimli bəşəndə çoxdan pulu verərdi. Bu məsələ o qədər ictimailəşdi ki, belə deyək də, burada indi o öz demək, qüruriyyətini göstərir ki, yəni mən taksikar dövürəm, o bunu boynuna almaqla, belə deyərdim, bir çox səhvlərə yol, özü üçün belə başa düşür ki, səhvə yol verərdi ki, yəni kimdir ki, Elşad Qazaxdan, Bakıdan, yəni sadə bir iş adamı, bu isə milyarder hal-hazırda. Və sadə bir iş adamı məhkəmə prosesini ondan uddu. Bax, burada bu Azərbaycan psixologiyası var. Amma hesab edirəm ki, biz hüquqi cəhətdən Elşada biz təşkilatımız kömək edəcək. Bunun üçün bizim demək, planımız, strategiyamız, mənim şəxsən planımız, strategiyamız və mübarizə metodlarımız var. Çünki mənim mübarizə metodlarım bir hüquq müdafiəçisi kimi Elşadın hüquq mübarizəsindən daha fərqlidir. Daha önəmli olacaq və daha belə deyək də, güclü olacaq. Sizin Elşad Məmmədov müdafiə etməyiniz hakimiyyət orqanlarına müharibə elan etməyə biz deyilmi? Bilirsiniz, mən əgər bunu hakimiyyət orqanları müharibə kimi başa düşürlərsə, qoy başa düşsünlər. Mənim üzr istəyirəm, heç kəsdən nə çəkinəcəyim, nə asılacağım yoxdur ki, hakimiyyət orqanlarından kimdənsə gözü kölgəli olun, qorxan və yaxud da nədənsə. Burada söhbət nədən gedir? Burada söhbət insan haqlarının qorunmasından gedir. Fidadi İskəndərli kimdir? Hüquq müdafiəçi. O insanın hüquqlarını qoruyur. Sözsüz ki, əgər savaşı onlar mənə elan etsələr, savaşın cavabını 1-100 alacaqlar. Özdə qanunu, yəni qanunu tərəfdə savaş deyəndə biz o dinləyicilərlə başa düşməsin ki, biz savaş deyəndə yumruq davasını nəzərdə tuturuq. Biz hüquqi müstəvidə deyirik ki, yəni savaşımızı başlayacağıq. Bu bir. İkincisi də ki, bəli, sözsüz burada Elşadın yazdığı ərizələrdə də, yazdığı şeylərdə də var ki, istər Ali Məhkəmənin sədri, istər belə deyək, o sadaladığım prezident aparatının əməkdaşları, 3 dəfə prezident aparatında olub. Prezident aparatı, yəni Azərbaycanı idarə edən bir təşkilatdır, funksiyadır.
Yani prezident aparatının idarəsidir. Ama görünür ki, bir çox məmurlar Hacı İbrahim'in yanında gözü körgəlidir deyənə yəqin ki, bu məsələyə öz aydını bildirə bilmir. Ama burada çox bir maraqlı bir məqam var. Çünki mən Ərzəni almamışdım, qabaq Eşad'la söhbət etdim. Və mənim üçün maraqlı məqam olan odur ki, o mənə bildirdi ki, mətbuat konferansından eşitmişəm, onun keçdiyi mətbuat konferansından. Yəni, Azərbaycan Respublikası Baş Prokurorunun Korrupsiya İdarəsinin rəisi Kamran Əliyev sənədlərə baxıb və ona bildirib ki, 1-100 siz haqlısınız. Amma bu məhkəmə predmeti olduğu üçün, demək, onlar bu işə qarışa bilmir. Amma mən Kamran müəllimlə razı deyiləm. Ən əsas ona görə ki, əgər Kamran müəllim hüquqşünasdırsa bilir ki, əgər bu adam haqlıdırsa, demək, burada cinayət tərkibi var Hazin Eylənin tərəfindən. Və bu elə özü bir yəni tanınmış bir şəxsin vətəndaşı aldatılması özü o 350 min pul bəlkə də korrupsiya gətirib çıxaracaq və yəni bunu istintaq predmeti etmək olardı. Amma çox təəssüflər olsun ki, bunu məhkəmə predmeti ediblər və Azərbaycanda da bu günlərim məhkəmələr hansı fonda və necə işləyir hamıya bəllidir. Yəni Azərbaycanda məhkəmə sistemində bu günlərim haqq, ədalət, qanun tapmaq özü bir demək, özü bir gülünc bir vəziyyətdir. Temboli, mən nə qədər ki səhv etmirəmsə, elə Ali Məhkəmənin sədri özü əslən Nehrəm kəndindəndir. Ola bilsin ki, elə Hacı Nehrəmlilə qohumluq əlaqəsi də var. Və bu da özünü Azərbaycanda bu tayfa psixologiyasının bir üzüdür. Bu adam artıq 3 ilə yaxın dövrdür ki, mübarizə aparır və heç bir perspektiv, nəticə görünmür. Sizin müdafiə strategiyanız, planınız, forması və yaxud fərqliliyi nədədir? Bilirsiniz, birincisi nəzərə alaq ki, mən vicdan məhbusu status almış bir hüquq müdafiəçiyəm və bir hüquq müdafiəçi kimi məni həm Avropada, həm dünyada bir çox təşkilatlarda, hətta dünyanın aparıcı demək dövlətlərinin rəhbərləri belə deyək ki, təvəccühlərdən uzaq olaq, yəni tanıyır və bilir mənim mübarizəmi. İlk öncə olaraq biz Azərbaycanda, Azərbaycan dövlətindən, Azərbaycan dövlət başçısından Eşad müəllimin demək haqqını tələb edəcəyik. Hər tərəfdən mən çalışacağım bir-iki ay müddətində ki, bu məsələ cənab prezidentə çatdıraq, prezidentə bildirək. Əgər biz Azərbaycanda bu haqq ədaləti, yəni ona görə fərqlilik var burada. Əgər biz Azərbaycanda demək Eşadın hüquqlarını bərpa edə bilməsək, sözsüz ki, mən artıq bu məsələni beynəlxalq səviyyə gətirib çıxaracağım. Yəni, dünyada mövcud olan hüquq müdafiə təşkilatlarına bu barədə hesabatlar verəcəm, məlumatlar verəcəm. Bundan başqa, demək, biz, demək, mənim, amma bunları etməmişdən qabaq, sözsüz ki, mən prezident aparatında əgər mümkün olsa və müraciət edirəm, mümkün olsa Hacı İbrahim'in özü ilə də görüşüb bu məsələnin belə deyək də qanun tərəfindən həll edilməsini çalışacağım. Yəni mən uzun müddət Azərbaycanda çalışacağım bunu edəm. Amma Azərbaycanda biz qanun haqqı tapmasaq, yenə də qaydıran bu məsələ ki, beynəlxalqdır. Bəli, Hacı İbrahim'in özünə əgər hacı sayırsa, dini bir insan sayırsa, mən dünyada mövcud olan bütün dini rəhbərlərə müraciət edəcəm. Mən Azərbaycan nəinki müsəlman dövlətlərinin rəhbərlərinə, dini liderlərinə, o cümlədən Avropa ölkələrinin rəhbərlərinə, Amerika Kongresinə, Amerikanın departamentinə, bundan sonra Birləşmiş Millətlər Təşkilatının İnsan Haqları Komitəsinə. Bir sözlə, belə deyək, əgər Azərbaycanda bu məsələ öz hüquqi tərəfini tapmasa, bu məsələ demək artıq beynəlxalq səviyyədə qaldırılacaq. Mən hesab edirəm ki, əgər bu məsələyə mən nail ola bilsəm, yəni dünyada mövcud olan müsəlman ölkələrinin dini liderlərinə, rəhbərlərinə və Avropada
Avrupa Şurası'na, Avrupa Birliği'ne ve Amerika Kongresi'ne, Departamentine, Kongresmenlere ben sözsüz ki bu meseleleri çatdırabilsem ve biz öz haklı olduğumuzu onlara subut etsek, hesap edirəm ki Hacı Nehrəmli artık Azerbaycan'da görmediği baskıları görə bilər. Yani o bütün dünyada, Müslüman dünyasında, səhv etmirəmsə, İslam aləmində, İslam dininə qulluq edən şəxs, dini adam, belə deyək, fırıldaqçılıqla, belə deyək, cinayətdən uzaq adam olmalıdır. Və hesab edirəm ki, bu Hacı Nehrəminin dünyada nüfuzunu aşağı salan bir hadisələr baş verə bilər. Və ən əsası da odur ki, onun bu günlərin ən pis nəticəsi verə biləcək bu ola bilər ki, bu reklam kampaniyası daşıyacaq bir Avropada, demək, Hacı Nehrəminin bu günlərin gördüyü iş, yəni Azərbaycanda bilirsiniz ki, o 160 milyardını nə qədərsə sərmayə qoyub Xəzər dənizində böyük bir demək, böyük bir evlər, tikintilər, yaşayış massivi dikir. Sözsüz ki, bu onun nüfuzuna xələl gətirən hərəkət olsa, orada da o maddi, mənəvi cəhətdən əziyyət çəkə bilər. Ona görə də mən yenə də deyirəm, mən hələ sizə demək olar ki, aparacağım mübarizənin 5%-ni sadaladım, 95%-ni isə o qalsın belə deyək, bir sir kimi. Amma yenə də deyirəm və buradan ölkə prezidenti İlham Əliyevə müraciət edirəm. Sözsüz ki, burada nə Daxili İşlər Nazirliyi bir məsələ var, nə Baş Prokurorluq bir iş var, nə Milli Təhlükəsizlik Nazirliyi bir iş var. Burada söhbət nə qədər ki, məhkəmə prezidentidir, amma cənab Ramiz Rzayevə öz müraciətimi edirəm ki, demək, dində də, hər yerdə də, insanlıqda da, ümumiyyətlə, hər yerdə qəbul olunmuş bir norma var. Kim olursa olsun, insanın haqqını tapdalamaq olmaz. Hacının da və digərlərinin də, Hacı İbrahimin də milyardlarla pulu var. Bəyəm 350 min onun üçün puldur mu? 7 milyona da, yoxsa 70 milyona da yaxt alıb sürür. Nə bilim, neçə milyarda, nə bilim, nələr alır, nə bilim, neynir. 350 min onun üçün pul deyil ki, o ki, bəlkə də o 350 min pulu bir dənə o yaxdan benzin pulunu vurur bir 10 gündə gəzməkdə. Yəni, söhbət burada nədən gedir? Əgər, demək, söhbət bundan gedirsə, mən savaş elan etmirəm. Mən sadəcə olaraq onun mənə müraciət edib və qanunvericiliyə və nizamnaməyə uyğun olaraq mən onun haqlarını qoruyuram. Və haqlarını qorumaq da hüquqi çərçivədə olacaqdır. Heç bir qanunsuzluq olmayacaqdır. Elşad Məmmədovun bu günləri, yəni bu prosesin əvvəlində hədə ilə, ölüm hədəsi ilə, cürbəcür şantajlarla bildiriblər ki, bəs bu məsələyə müdaxilə eləmə, yəni mübarizə aparma. Sizə hər hansı bir bu məsələ ilə bağlı hədə olsa, hansı reaksiyalarla yüzləşərlər? Bilirsiniz, Hacı Nehrəmli və onun ətrafı mənim üçün avtoritet deyil. Mən tam səmimi deyirəm. Mənə hədə qorxu gələnlər var ki, vəzifə cəhətdən Hacı Nehrəmlidən 100 dəfə artıq vəzifə tuturlar. İstəyirsiniz, sadalayın. Elə saytlərə baxsanız, ölkənin baş prokuroru şəxsən Zakir Qaralov Sərdar Əliyevi keçmiş malını üstümə göndərib hədə qorxu gələrdi. Demək, mən onu yazdım və ölkə prezidentinə müraciət etdim. Mənə vergilər naziri Fazil Məmmədov hədə qorxu gələrdi. O da öz, belə deyək, çəkildi geri. Mənə bu günlərim Azərbaycanda adı çox xallanan və ən çox korrupsiya kralı adlandırılan Ziya Məmmədov, Məmmədovlar nəsli baskı edir, terrorla hədələyir. Və hal-hazırda məlumat üçün bildirim ki, nəhayət 8 aydan sonra mən öz hüquqlarımı bərpa edib, bu barədə hal-hazırda demək, Daxili İşlər Nazirliyinin baş istintaq idarəsində istintaq işi gedir. Mənə qarşı hədə qorxu terrorla bağlı.
Mənim həyatımda səhv etmirəmsə 7 mi və 8 təhsil həyatıma suiqəstdən belə olub. 6 dəfə məhkəmə cinayət qaldırılıb mənə. Bir dəfə demək türmə həyatını yaşamışam. Vicdan məhbusluğu salmışam. Yəni mən demək istəyirəm ki, mən əyninə kəfən geyinmiş bir hüquq müdafiəçisiyəm və düzdür bir ara siyasətlə məşğul oldum və demək olar ki, prezident seçkilərindən sonra bu siyasətdən aralandım, sırf hüquq müdafiəçisi sistemini bərpa etdim və deyirəm, mənim üçün Hacı Nehrəminin yanında da eşitdiyimə görə bir silahlı dəstə saxlayır, özü də qanunsuzdur onlar hamısı. Mən buradan yəni müsahibəmdə tam səmimi deyirəm. Mən çox sevinərdim ki, Hacı Nehrəmli mənim üstümə bir 3 nəfər yox, 10 min silahlı adam göndərsin. Mənim isə silahım adımdır, Fidadi İskəndərli. Yəni mənim üçün o, ona görə deyirəm ki, problem deyil. Mənim üçün belə şeyləri mən keçmişəm. Hacı Nehrəmli deyil, nə bilim, hansısa nazir deyil, gedib uşaq uşağa, nə bilim, haradasa kiməsə xox gələ bilərlər. Mənə xoxu artıq dünyada, belə deyək də, Azərbaycanda elə bir mafiya yoxdur ki, etməsin. Və hamısı da geri çəkilir və geri çəkiləcək. Amma mən yenə də deyirəm və müraciətimdə yenə də deyirəm. Biz dava etmirik, biz dalaş etmirik. Biz sadə bir insanın, oruç tutub namaz qılan bir Allah adamının hüquqlarını müdafiə edirik. Əgər onlar savaş istəyəcəksə, savaş alacaqlar. Əgər onlar silah gələcək, silahla üstümə gələcəklərsə, mən silahsız olar tək silah edəcəm. Narasılığa ehtiyac yoxdur. Odur ki, buradan da demək, Hacı Nehrəminin qardaşı nazir vəzifəsində işləyən bir adamdır. Mən Nazim İbrahimova müraciət edirəm. O, demək, bu məsələyə o da müdaxilə etsin. Sözsüz ki, bu məsələnin həlli mən tam səmimi deyiləmsə. Bu məsələnin həlli Azərbaycanda bir şəxs həll edə bilər. İkinci şəxs həll edə bilməz. Yəni, bunun müsbət nəticəsidir. O da ölkə prezidenti İlham Əliyevdir. Ona görə də mən bu 1-2 ay müddətində çalışacağım ki, ancaq bizim etdiyimiz hərəkəti, bizim müraciətimizi şəxsən İlham Əliyev özünə çatsın. Və özünə çatandan sonra o qiymət versin. Kimi müdafiə etsin? Qanunu, yoxsa milyarda olan bir insanı? Birisi maraqlanmaq lazımdır ki, bu Hacı Nehrəmli milyardları haradan aldı. Niyə mən üzr istəyirəm, uşağıma marojunu ala bilmirəm? Bəlkə kimsə kimdənsə artıqdır. Bunun özündə bir haqsızlıq var. Yəni, burada tayfa psixologiyası var, burada başqa bir psixologiyası var. İndi mən sizə deyirəm, tutalım, hansısa bir vergi nazirliyi Hacı İbrahimin, belə deyək, işi ilə əlaqədar bir vergi yoxlaması keçirilib. Mən sizə əmin edirəm ki, vergi orada onun tikdiyi binalar, onun tikdiyi bu etdiyi işləri, vergi demək yoxlaması təkcə keçirilsə, orada milyardlarla yiyinti var. Yəni, mən cinayət törətmirəm ki, kimdənsə qorxam. Mən insan haqqını qoruyuram deyənə, özü də inancıl insanın haqqını qoruyuram deyənə, bizim ümidimiz, yəni bizim gücümüz inanımızda və Allahımızdadır. Sizin adınızın ağırlığı və nüfuzu şübhəsizdir. Bəs Elşad Məmmədovun sizin adınızın ağırlığı altında əzilə biləcəyi, dolayısıyla həyatına suiqəst ola bilər, onu həbs edə bilərlər, cibinə narkotik ata bilərlər. Bütün bu vəziyyətlər, yəni sizinlə bir yerdə mübarizə etdiyinə görə bu hallar var, rastlaşırsınız. Nəticə etibarilə hansı addımları atarsınız və Elşad Məmmədovun müdafiəsi nə formada ola bilər? Bilirsiniz, mən sizə tam səmimi deyirəm. Birincisi, yaxşı bir misal olur. Deyir ki, aydan, çaqqaldan, nə bilim, meşə heyvanından qorxan adam meşəyə getməz. Mən bilirəm, mən nəyə gəlmişəm. Bir. İkincisi, yazılmamış kişi qanunları var. Çox təəssüflər olsun ki, son zamanlar bu Azərbaycanda, belə deyək, insanların hüquqları pozulduğundan insanlar bir yatmış bir
bir körelik formasına düşüpler. Ama mena adeti yoktu onun. Bir çilik kanunu var. Bir söz var. Eğer ben bu insanı müdafiə edirəmsə və əgər mən bu insanı müdafiəsinə qalxmışamsa, əgər onu həbs edəcəklərsə, o deməkdir məni həbs edəcəklər. Və mən sizə əmin edirəm ki, qoy cəsarəti var, istər Daxili İşlər Nazirliyi tərəfindən, istər Milli Təhlükəsizlik Nazirliyindən, istər Baş Prokurorluq tərəfindən, istər Azərbaycan Ermənilərinin tərəfindən, Eşadı həbs etsinlər. Mən Allaha and olsun sevinərəm. Siz sual verə bilərsiniz ki, niyə sevinərsiniz da? Çünki mən elə bir aksiyalara başlayaram ki, artıq bütün dünya bu işə qarışır. Yəni demək istəyirəm ki, Elşad Məmmədova qarşı onun tutulmağı da, mənim də tutulmağım da bu sir deyil. Bəyəm mən cinayət törətmişdim ki, mənim tutmuşlar. Və yaxud da ki, bəyəm bir günlərim yüzlərlə inancım, yüzlərlə siyasi və vicdan məhbusları var. Və onlar cinayət törədirlər ki, həbs edilirlər. Sözsüz, yəni Elşad, mən Elşadla bu arada danışmışam. Sözsüz ki, yəni onun cibinə narkotika da qoya bilərlər, silah da qoya bilərlər. Bu Azərbaycanda su içmək kimi bir şeydir. Amma sözsüz ki, mən sevinərəm. Sevinərəm ona görə ki, Elşad, mən dedim, sevinərəm mən də həbs etsələr. Sevinərəm ona görə ki, biz türmədən mübarizəni aparıb, bütün dünyaya səsimizi çatdıracaq. Buna narazılıq yoxdur. Amma yenə də qayıdıram mən, sizin verdiyiniz suallarda nəsə bir dava, dalaş görürəm, yəni istiqaməti görürəm. Biz futbol oynamırıq, biz boks oynamırıq, biz cüdo ilə məşğul olmuruq, biz nə bilim, mafiya deyilik. Bəlkə kimsə mafiyadır, özü bilər mənə müharibə ilan etsin, o özü bilər. Biz, yəni Elşad Məmmədovla mən, biz qanunu çərçivəsində, qanun, Azərbaycan Respublikasının qəbul etmiş qanunları çərçivəsində mübarizəmizi aparırıq. Biz axı demədi, əlimizə silah alıb az neylərlə dalaşacaq və yaxud da nə iləsə. Yəni, nə demək istəyirəm? Sözsüz ki, bir insanlıq tərəfindən, Bu işin bir insanlıq tərəfi də var. Mən odur ki, Azərbaycan Ermənilərinə müraciət edirəm və hesab edirəm ki, əgər o hacı titulunu daşıyırsa, belə deyək ki, bu məsələni qanun çərçivəsini həll etməlidir. Bu Allah tərəfindən qəbul olunmuş bir normalar. Bu, istəyirəm bu dinlə də bağlı bir misal deyəm. Siz bilirsiniz ki, cinnimci məsələsində orada minlərlə insanların hüququnu qoruyurdum mən və mən tutuldum, o məsələnin yarısı həll olundu, tutuldum, sonra həll olunmadı. Bir yaxud siz mənə sual verəndə, mən prokurorluqda müstəntiqin meydalı verini etməsini bütün dünyaya bəyan etdim. Prokurorluq məcbur olub öz işçisinə qarşı cinayət işi qaldırdı. Çox təəssüflər olsun ki, Avtandil Babayev, mən türməyə düşəndən sonra Baş Prokuror Zakir Qaralov, Naxçıvanlıların, belə deyək, Naxçıvan mafiyasının təkidi ilə onu tərtərə prokuror köməkçisi təyin etdi. Amma uşağın açılmış meydin və subut olunmuş cinayətin günahı Qaralovun boynuna düşdü. Yəni, söhbət burada nədən gedir? Mən yenə də bir insan kimi mən artıq o vidadi şəhərlərli deyiləm mən. Yəni, qabaq biraz çılgınlığım, haradasa, belə deyək, söz nəsil mənasında danışanda insanlarla bilir ki, mən dava ilan edirəm. Xeyr, artıq mən tam səmimi, yəni tam surətdə qanunu, tam surətdə bütün mənada, demək, mən Elşad Məmmədovun hüquqlarını bərpa edəcəm. Burada prestij məsələsi də var. Prestij məsələsi budur ki, yəni, niyə 8 aydan sonra mənə qarşı olan terroru? 8 ay! Mən 8 ay, Elşad Məmmədov 3 il yarımdır mübarizə aparır. Mən 8 ay mübarizə apardım ki, bir hüquq müdafiəçiyəm. Mənə qarşı terrorla hədə olur. Azərbaycan hakimiyyəti reaksiya vermir. Axırda verdi, niyə?
verdi. Ona görə ki, artıq beynəlxalq səviyyəyə gəlib çıxırdı. Bax, o çərçivədə də biz bu mübahisənin, bu predmet mübahisəsini biz yəni dünya səviyyəsinə çatdıracaq və hesab edirəm ki, yəqin ki, qələbə haqlı tərəfin olacaq. Kim haqlıdır, o da qalib olacaq. Bu, Allaha da xoş gedər, qanuna da xoş gedər, dövlətimizə də xoş gedər, dövləti idarə edən şəxslərə də xoş gedər. Birincisi, mən sizə deyim, prezident tez-tez İlham Əliyev deyir ki, mən bütün, Azərbaycanda bütün vətəndaşların prezidentiyəm. Prezident nədir? Yəni, biz biraz çox götürsək, prezident dövlətinin atasıdır. Yəni, biraz lor dildə götürsək. Və mən prezidentə müraciət edirəm ki, o Elşad Məmmədovun işinə bir o baxımdan yanaşsın. Yəni dövlət rəhbəri və bir valideyn kimi yanaşsın ki, bu insan zülüm çəkmiş bir insan, zülümlə qazanmış pulu apar ver özə kimə? Artıq milyardı hansısa yolla qazanmış bir adama. Ona görə də mən çünki çoxları Facebookda başlayıb yazmağa ki, Vidadi İskəndərli prezidentə cənab prezident deyir, nə bilim nə deyir, nə deməliyəm bəs? Biz prezidentə müraciət edəndə mən hüquq müdafiəçiyəm. Mən prezidentə ölkəmi idarə edən, de facto idarə edən ölkə prezidentinə necə müraciət etməliyəm? Yəni, güya kimsə kimisə üzr istəyəm söyəndə və yaxud da kimsə kimisə təhqir edəndə güya bu nədənsə verir, bu tərbiyəsizlikdən başqa bir şey deyil. Yəni, davada, siyasi davada hüquq müstəvidə aparılmalıdır. Ona görə də bir də sonda ölkə başçısına İlham Əliyevə müraciət edirəm ki, cənab prezident bu məsələni Azərbaycanda həll olunmasa, dolayısıyla günah sizin boynunuzda olacaqdır. Və mən istəməzdim ki, siz, yəni, belə deyək, günah işlədəsiniz. Mən sizdən artıq dərəcədə bir hüquq müdafiəçisi kimi xahiş edirəm ki, bu məsələyə obyektiv yanaşılmasını təmin edəsiniz ölkə rəhbəri kimi. Siz Qurana əl basmışsınız.